Bugün Monitor jurnalının təsisçisi və baş redaktoru Elmar Hüseynovun öldürülməsindən 19 il keçir. Jurnalist 2005-ci ildə evinin qarşısında naməlum şəxsin silahlı hücumu nəticəsində qətli yetirilib. Hadisədən 19 il keçsə də qətlin sifarişçiləri və icraçıları məhkəmə qarşısına çıxarılmayıb. Və bugünə qədər onun qatillərinin tapılmaması, bu qətli sifariş verənlərin tapılmaması bir daha o fikri təsdiq edir ki, bu cinayətin üstünün açılmasında maraqlı olmayan bir sistemdə, bir rejimdə yaşayırıq. Elmar Hüseynov sağlığında daim avtoritarizmə qarşı, diktaturaya qarşı mübarizə aparan, çəkinməyən və çox ciddi analitik yazıları ilə Azərbaycan ictimaiyyətinin diqqətini özünə cəlb etməyə nail olmuş bir jurnalist idi. O, Azərbaycan xalqı üçün bir nümunədir və bu baxımdan o, Azərbaycan cəmiyyətinin, Azərbaycanda demokratiya və azadlıqlar uğrunda mübarizə aparan hər kəs üçün bir nümunədir və o bizim yolumuza işıq salan bir mayaqdır. Ona görə onun xatirəsi heç vaxt unudulmayacaq. Allah rəhmət eləsin. Geç tez bunun üstası. Üstü, yəni ki, hamı bilir kimdir, kimdir lazımdır. Amma bu gedəcək bu istintaq. Bu belə qala bilməz. Siz nə danışırsınız? 25 illə, 50 illə arxivlər açılır. Ancaq onu deyə bilən bağışda. Tunelin axırını səbirsizliklə gözləyirik. Mən gözləyirəm şəxsən. Elmar Hüseynov hakimiyyətə qarşı sərt yazıları ilə tanınırdı. O qətlindən öncə Azərbaycan hakimiyyəti tərəfindən təhdidlərə məruz qaldığını açıqlayıb. 2017-ci ildə Avropa İnsan Hüquqları Məhkəməsi Elmar Hüseynovun qətlinin Azərbaycanda effektiv araşdırılmadığına qərar verib. Gülzar Məmmədli, Amerikanın səsi üçün.